Salam dəyərli izləyicilərimiz, bir daha xoş gəldiniz hamınıza. Bildiyimiz kimi cənab prezident İlham Əliyev 2021-ci ili Nizami Gəncəvi ilə yad etmişdir. Tapetlərimizin bir qismini məhz dahi Nizami Gəncəviyə həsr etmişik. Bu gün də onların bir növbəti ilə qarşınızdayam. Buyurun izləyin. Dünya ədəbiyatının görkəmli nümayəndəsi Dağı Azərbaycan şairi və müfəkkiri Nizami Gəncəvi bəşəriyyətin bədii irs xəlnaməsində yeni səhifə açmış nadir şəxsiyyətlərdəndir. Nəhəng sənətkarın xalqımızın mənəviyyatının ayrılmaz hissəsinə çevrilmiş parlaq irsi əsrlərdən bəri şərqin misilsiz mədəni sərvətlər xəzinəsində özünə məxsus layiqli yerini qoruyub saxlamaqdadır. Hazırda Azərbaycan türk fəlsəfə və mədəniyyətinin inciləri sayılan mütəfəkkirlərin Nizami Gəncəvinin Aqani Şirvani'nin, Nəsrəddin Tusinin, İmadəddin Nəseminin, Məhəmməd Füzulinin və başqalarının yaradıcılığından bəhs olunarkən, onların Azərbaycan xalqının qədim dini-fəlsəfi dünya görüşü ilə bağlı fikirləri, itadikatlardan, həmçinin Azərbaycan türk fəlsəfəsi, Azərbaycan türk tarixi və s. adlanan mühüm əhəmiyyətə malik olan elmi yazılardan ya kənarda qalmış, ya da çox cüzzi şəkildə təfsir olunmuşdur düyük şairin təfəkkürli filosof Nizami Gəncəvinin yaradıcılığında əskeyt türk düşüncəsinə, türk dini etiqadlarına, ümumilikdə türk mədəniyyətinə, fəlsəfəsinə meyl daha çox hiss olunur. Nizami Gəncəvi xəmsəsini farsça yazmasına baxmayaraq türk düşüncəsini, türk adət-ənənəsini, türk əxlaqını, ümumilikdə türk mifoloji, dini, fəlsəfi və milli mənəvi dünya görüşünü təbərrük etmişdir. İzadmi cəviyə görə dünyada müdriklik, əxlaqlıq, nəciblik, ali cənablıq, igidlik, paxtruq və sər kimi xüsusiyyətlər, yəni yaxşı nə varsa türkə, türk millətinə aiddir. Filosof şair Sirlər xəzinəsi əsərində dəfələrlə türk düşüncəsinə, türk etiqadlarına müraciət etmişdir. Türkə bənzər yaşama çöldə qurup ağ çadır. Çadırın ayparası sürəyyaya nur saçır buradada o ağ yasərləni qıpçaqlarda, əngin çöllərdə yurtsalmış türklərin aypara şəklində döyüşçü çadırlarına oxşadır və bu çadırquya o qədər əzəmətlidir ki, sürəyya ulduzuna ucalıb ona şövlə verir. Nizami daha sonra yazır: Lalənin bağırı qara ərəb yavrusu kimi, Türkiyəsəmən Yəməndə Süheyl ulduzu kimi Türk yaşamən ifadəsi Nizaminin ənənəvi məcazlarındandır. Nizami Gəncəvi yaradıcılığında türkçülüyə və islama yanaşma meylləri olduqca çoxdur. Lakin bu gün vaxtı nəzərə alıb onlardan bir hissəsini səsləndirə bildik. Növbəti video çarxımızda görüşmək üzrə